Bir daha sabahın xeyir Azərbaycan. Bizim qonağımız Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Tədqiqatlar Mərkəzinin müşaviri Firdovsi Fikrətzadədir. Biz yaz əkinindən danışırıq, ümumiyyətlə əkin biçindən danışırıq. Firdovsi müəllim, qısa reklam fasiləsindən öncə sizdən soruşduq ki, artıq bizim üçün populyar olan nöqtələr və həmin yerlərin nemətləri var. Amma gəlin belə deyək ki, ötən illərdə artıq həmin ərazilərdə yerləşdirilməyən hansı bitkilər və yaxud hansı tərəvəzlər, hansı nemətlər bu son illərin uğuru kimi hesab edilə bilər. Bilirik də Qubanın alması var, Xaçmazın pomidoru məşhurdur. Gedəmənin kartofu var. Zaqatalanın fındığı məşhurdur. Yəni artıq bu rayonlar həm də hansı nemətlərlə bizi təəccübləndirə bilir? Doğru, deməli biz buna iqtisadi olaraq kənd təsərrüfatının ixtisaslaşması deyirik regionlar üzrə. Bu məsələ həm də hal-hazırda bizim üçün çox aktuallaşıb ki, bu bütövlükdə bu hansı zonada hansı məhsulun yetişdirilməsi ilə bağlı bilirsiniz, bir ixtisaslaşması həm də bir iqtisadi səmərədir. İstənilən bir ixtisaslaşma iqtisadi səmərəliliyi artırır. Mən görə məsələ bu dəqiqə hal-hazırda aktual məsələlərdən biridir. Mən sizə deyim ki, bizim kənd təsərrüfatının hansı bölgələrdə hansı kənd təsərrüfatı məhsulunun yetişdirilməsi ilə bağlı bizim bir sovetlər dövründən olan bir ənənə var. O dövrdə sovetlər dövründə bütövlükdə kənd təsərrüfatının rayonlar üzrə ixtisaslaşması aparılmışdım. Bu həm yaxşıdır, həm də yaxşı deyil. Bu məntiqli şəkildə olunmuşdu sizcə? Onu deyirəm ki, həm yaxşı. İnsanlar elə başa düşür ki, ən yaxşı alma Qubada. Həm yaxşıdır, həm yaxşı deyil, o mənada deyirəm ki, yəni o dövrdə o ixtisaslaşma çox ciddi torpaq tədqiqatlarına, aqroiqlim xəritələrinin hazırlanmasına, aqroekoloji xəritələrin hazırlanması əsasındadır. Amma bu bunun yaxşı tərəfidir. Yəni milyonlarla ora investisiya qoyulmuşdur, tədqiqatlar aparılsın, o informasiyalar müəyyənləşdirilsin. Bu yaxşı tərəfidir. Yaxşı olmayan tərəfi buydu ki, amma o dövrdə Sovet dövründə aparılan o ixtisaslaşma planlaşdırılmasında Azərbaycan bir müstəqil dövlət kimi yox, SSR-in bir əyaləti kimi planlaşdırdı. Məsələn, nəzərdə tutulurdu ki, Azərbaycanda məsəl üçün deyirəm, çox da taxıl əkməyə ehtiyac yoxdur. 200-300 min hektarda əksən bəs eləyər. Və hətta Azərbaycanda ümumiyyətlə şəkər çuğundurun əkilməsi nəzərdə tutulmurdu, çünki nəzərdə tutur ki, bundan ötürü dəyək ki, Ukrayna var, Rusiya var və hətta günə baxan belə deyək də kifayət qədər təsərrüfat əhəmiyyətli miqyasda günə baxan əkilmirdi ki, bunun da yeni ixtisaslaşmış hansısa rayonları var. Və hətta hesab olunur ki, Azərbaycanda heyvandarlıq məhsullarının çox istehsalləməyə ehtiyac yoxdur. Bundan ötürü Rusiya, Belarusiya var və s. və s. Azərbaycanda daha çox üzümçülük, daha çox pambıqçılıq, tütünçülük, hansı ki SSR sənayesini xammalla təmin edən sahələrdir. Bu nöqtəyə nəzərdən bu ixtisaslaşma yaxşı deyildi. Hə. Və hətta SSR-ni meyvə tərəvəzdən təmin edən regionlardan biri kimi çıxışıydı. Amma biz müstəqilliyimizi qazandan sonra məlum oldu ki, biz özümüzü buğdayla təmin eləməliyik. Ona görə də bizim taxıl əkini sahələrimiz müstəqillik dövründə 3 dəfədən çox artdı. Sonra məlum oldu ki, biz məsələn yem sahələrini genişləndirməliyik, heyvandarlığı genişləndirərək ölkə olaraq özümüzü ətlə, südlə təmin edək və artıq yeni bir strukturu gəldi, çıxdı ortalığa. İndi biz amma bu gün bu dövrdə müzakirə edirik ki, ha tamam bu mərhələnin keçdi, amma indi gəlin daha yaxşı iqtisadi səmərəni biz hər də əldə edə bilərik. İndi sizin dediyiniz misallara elə bir nümunələr göstərim ki, bax, bəli, biz dedik fındıq Zaqatala qaxtadır, amma bu gün fındıq əkinin sahələrinin azıbızında yeni nümunələri var. Xaçmaz, Axıstafı rayonlarında ki, hətta Axıstafada plantasiya sahələri kimi fındıq bağları geniş yetişdirilir. Deyə biz həmişə deyirdik pomidor Xaçmazda Xaçmaz pomidoru, amma bu günlərim Azərbaycanın Bilasuvar rayonunda və Abşeron rayonundakı istixanalar vasitəsilə bu gün pomidor istehsalımızın həcmi daha çox böyük zəkirmə aiddir. Biz deyirdik kartof, məsələn, Gədəbəy, Tovuz, amma məsələn bu yaxınlarda rəmizləşib astı. İsmayıllıda, bəli, İsmayıllı rayonunda kartofun ən yüksək məhsuldarlıq göstəricisi əldə olundu. Yəni belə ümumiyyətlə atalarımız, babalarımız bazara gedəndə belə yaxınlaşanda ki, ay bala, haranın məsələn deyək ki, kartofudur, narıdır. Artıq ona görə adını eşidən kimi bir qiymət verərdi ki, bu ən yaxşısıdır demək ki. Anam dünən mən kartof almağı göndərəndə deyir ki, sol tərəfdə orada Gədəbəy kartofu al, ondan üzü eləyərsən. Mən getdim o başqa bəyəndiyim bir kartofu götürdüm. Peşman olmadın? Sən gedib Gədəbəy kartofu götürmədin, yox peşman olmadım. Biz həm də bazarı öldürür ya. O bizlər onlarda baxanlar bir belə eləmir. Bizim o ixtisaslaşmamız var ki, bu da çox yaxşı bir şeydir. Deyir ki, biz bəli Gədəbəy kartofu deyirik. Bunun amma bu növbəti mərhələ olaraq da məhz bu cür gedir. Dünyada da var ki, bir kənd bir məhsul ixtisaslaşmaları gedir. Yəni bütövlükdə
bütövlükdə bu günlərim kənd təsərrüfatının o ixtisaslaşma dediyimiz prosesi artıq müəyyən məndə təbii ilmlərdən də asıllığı demək olar ki, aşağı düşür. Bilirsiniz, bu günlərim müasir texnologiyalar, agrobiotexnologiyalar imkan verir ki, yəni hətta bizim ənənəvi olaraq bildiyimiz spesifik regionda bu region üçün ənənəvi olmayan məhsulun yetişdirilməsi imkanları da yaranır, mümkündür. Yəni bu ümumi təbii ilmdən irəli gələn bir məsələdir. Bir də var ki, bir ixtisaslaşdırma hansı regionda nəyin əkilməsi həm də bir iqtisadi məsələdir, da bilirsinizmi? Bu günlərim hansı bölgədə nəyə əhməklə yanaşır, mən indi biz iqtisadi bir problem kimi qaldırırım ki, bizim ölkə olaraq hansı kənd təsərrüfatı məhsulunda daha çox ixtisaslaşmamızın özüdür bir sualı qoyulur. Bilirsiniz, mən misal nəyə nəzərdə tuturam? Biz hal-hazırda 1.8 milyon hektarda bizim əkin sahələrimiz var, çoxullu əhmələrimiz var, düz, tamam mı? Amma biz oturub hesablasaq ki, biz özümüzü deyək ki, günəbaxan yağı ilə xam malını özümüz tam təmin eləyək. Biz deyək ki, soya yağı ilə və onun soya yem bitkisindən tələbatı özümüzü tam hazırlayaq. Biz deyək ki, buna uyğun qarğıdalı sahələrini tələbatımıza uyğun artıraq. Biz deyək ki, bu günlərim dünya bazarında yaranmış imkana uyğun olaraq pambığı iki dəfə artıraq. Və bu gün bu hamısını nəzərə alanda, bu gün Azərbaycana onda 1.8 milyon yox, bizə 2.8 milyon hektar sahə lazım olur. Təbii bu da təbii ki, o qədər real bir məsələ deyil deyə. Biz bir dövrdə kənd təsərrüfatının özündə kənd təsərrüfatı ölkəsi olaraq nədə ixtisaslaşmalıyıq sualını cavab verir. Və yaxud ən azından o mövcud sahələrdəki keyfiyyəti daha da artırmalıyıq. Ona görə də əsas məsələ budur. Nəyin üzərinə fokuslanmaq, hansı məhsullar üzərinə fokuslanmaq, onların keyfiyyətini artırmaq və xüsusilə də məhsullarlıq məsələsini də artırmaq. Çünki az olan torpaq resurslarında biz məhsullarlığı da çox artırmalıyıq. Çox maraqlı nüanslar toxunuz. Biz izləyicilərimizə də sualla müraciət eləmişdik ki, öz həyət yanı sahələrinizdə nələr yetişdirirsiniz? Cavablarımız var. Salam, Balakən rayonunda yaşayıram. Həyətimdə istənilən tərəvəzi əkib becərirəm. Bazardan heç nə almıram. Pomidor, xiyar, lobya, istiot, badımcan, kartof, soğan, göyətli, zəfəran, yer kökü və s. əkib becərib istifadə edirəm və meyvə ağaclarım da boldur. Hal-hazırda panikdə yetişmək üzrə olan xiyar, lobya, göyərti də var. Xanım izləyicimizi səhv eləmirəm, 0609. Əllərinizə sağ olun. Adınızı qeyd etsəz daha maraqlı olardı. Salam, mən Qubadan yazıram sizə. Digər izləyicimiz yazıb. Təəccüblü olsa da mən alma yox, çərək əkmək fikirləşirəm. Başqa nə məsləhət görər qonağınız? Qubada yetişdirsin mi çələk? Bəli, bizim bununla bağlı bizim bilirsiniz Kənd Təsərrüfatı Nazirliyinin rayonlarda daimləri var. Bizim yəni orada mütəxəssislərimiz var. Kənd Təsərrüfatı Nazirinin 1652 qaynar xətti var ki, bizim istənilən fermerimiz bu tipdə aqrotexniki suallar üçün, yəni mən aqronom yox, mən kənd təsərrüfatı iqtisadiyyatı mütəxəssisiyəm. Bu tipdə suallara peşəkar aqronom cavabını, peşəkar torpaq mütəxəssisinin cavabını, məsləhətini almaq üçün mütləq olaraq bizim daimlərimizə müraciət etsinlər. Hər bir rayonda, o cümlədən Quba rayonunda bizim 1652 qaynar xəttimizə müraciət eləsinlər ki, bizim mütəxəssislərin onları əlaqələndirək. Və ümumilikdə isə bəli, o zonada da artıq biz bilirik ki, çiyələklə bağlı son dövrlər Cəlilabadda yetişdirilmiş çiyələk var, amma eyni zamanda Xaçmazda da olan yetişdirilən çiyələk bazarda mühüm mövqələrdən birini tutur. O nöqteyi-nəzərdən bizim bu fermerimizin, kənd təsərrüfatı işçimizin Qubada da bunu yetişdirməsindən bağlı və həm də daha yaxşı necə yetişdirmək olar, hansı aqrotexnik əməliyyatlar əməlləməlidir, bundan bağlı bizim mütəxəssislərə mütləq olaraq müraciət etsinlər. 1652 nömrəsidir. 1652 qaynar xəttimizdir bizim. Amma eyni zamanda bizim rayon idarəmiz var. Qubada bizim Kənd Təsərrüfatı Nazirliyinin meyvəçilik elmi tədqiqat institutu var. Hansı ki orada bütün elmi tədqiqat meyvəçiliyi ilə bağlı bu tipdə məhsulların yetişdirməsindən bağlı ən yaxşı məsləhətləri, ən yaxşı aqrotexniki normalara dair tövsiyələri orada əldə edə bilərlər. Firdovs bəy, son olaraq bir suala qısa cavab istəyəcək sizdən. O da nəyə görə? Çünki bugün həm də bu barədə bizim öncə bir mövzumuz var idi. Qonaqlarımızla danışırdıq ki, Azərbaycanda martın 30-unda ilk dəfə dron festivalı keçiriləcək. Yeri gəlmişkən bir faktı qeyd eləmək istəyirəm. Demək, pilotsuz sistemlər üzrə Beynəlxalq Assosiasiyasının məlumatına görə 2025-ci ildə Amerika Birləşmiş Ştatlarında fəaliyyət göstərən dronların nə az nə çox düz 80%-i kənd təsərrüfatında xidmət göstərəcək, fəaliyyət göstərəcək. Azərbaycanda necə? Kənd təsərrüfatı sahəsində biz bu gün dronların fəaliyyətindən necə yararlana bilərik? Hal-hazırda bilirsiniz, Kənd Təsərrüfatı Nazirliyinin ümumi fəaliyyətində bəyan olunmuş üç prinsiplərindən biri innovasiyaların tətbiqinin genişləndirilməsidir. Bu nöqteyi nəzərindən biz dronların və digər innovativ texnologiyaların kənd təsərrüfatına tətbiqi ilə bağlı bizim elmi tədqiqat institutları səviyyəsində hal-hazırda təcrübələr aparılır, bundan bağlı ilkin yoxlamalar aparılır və mən sizə deyim ki, o dronların tətbiqi ilə bağlı kənd təsərrüfatında istiqamətlər çox genişdir, çox geniş əhatə dairəsi var. Bu
bununla bağlı bizim mütəxəssislərimiz də məlumatlıdır və bu gün bu da bizim kənd təsərrüfatından müzakirə olunan mövzulardan biridir. Hal-hazırda bu bizim tədqiqat qurumlarımız tərəfindən bir növ eksperimental səviyyədə aparılan müzakirə mövzusudur. Aydındır. Çox sağ olun, gəldiyiniz üçün. Mən sizə təşəkkür edirəm. İzləyicilərimizə də faydalı olduğu məlumatlarını bildiniz. Bizim səfərimiz davam edir. Maraqlı faktlar.